Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda 2500-dən artıq gənc sahə müvəkkilinin köməkçisi adı ilə Daxili İşlər Nazirliyində əməkdaşlığa cəlb ediliblər. Onlara kənd və qəsəbələrdə dırnaq arası desək təhlükəsizlik kamerası rolunu oynamaq tapşırılıb. Bu haqda gündəlik Naxçıvanı hazırda ehtiyatda olan bir qrup polis zabiti məlumat verib. Onlardan biri Zakir Məmmədov deyib ki, bu işə əsasən kənd və qəsəbələrdə yaşayan, işsiz və təhsilsiz olan cüssəli gənc oğlanlar cəlb edilirlər. Məmmədov bildirib ki, rayon mərkəzləri və şəhərləri təhlükəsizlik kameraları ilə nəzarətdə olsa da, rayonlarda və qəsəbələrdə bu kameralar yoxdur. Ona görə də bu gənclər məhz həmin o təhlükəsizlik kamerası rolunu oynayırlar. Aylıq məvacibləri isə 250-300 manat arasında dəyişir. Muxtar Respublika üzrə ümumi sayıları 2500-dən çoxdur. Ordubad rayonunun payına isə 250 belə gənc düşür. Zakir Məmmədovun sözlərinə görə, əməkdaşlığa cəlb edilənlərə nə edəcəkləri ilə bağlı təlimatlar verilib. Onlar yaşadıqları eləcə də qonşu kəndləri nəzarətdə saxlayır, baş verən hadisələr gedib gələn kənar şəxsləri araşdırır və yuxarıya məlumat verirlər. Bir hadisə baş verdikdə isə sahə müvəkkilinə kömək edirlər. Polislə əməkdaşlıq edən adının çəkilməsini istəməyən gənclərdən biri deyir ki, işsizlik ucbatından bu işə razılaşıb. O deyib ki, uzun müddət idi ki, işsiz idi, təsərrüfatda ailəsinə kömək edirdi. Sonradan belə bir işin olduğunu eşidib və müraciət edib. O deyib ki, əsas odur ki, daimi işim, gəlirim var. Nə əmr eləsələr, canla başla yerinə yetirməyə hazırdır. Naxçıvan şəhərində 5000 nəfərin eyni anda ibadət edə biləcəyi məscid tikilir. Tikintinin tamamlanmasına artıq az qalıb. Məscid kompleksinin ümumi sahəsi 6400 kvadrat metrdir. Kompleksə inzibati bina, 2 mərtəbəli mərasim evi, kəbin otağı, kitabxana, qadın və kişilər üçün ayrıca ibadət otaqları, tədbir zalı da daxildir. Eyni zamanda burada mədrəsə və İslam kolleci də nəzərdə tutulub. Məscidin minbərlərinin hündürlüyü 40, kümbəzləri isə 12 metrdir. İnşa edilən yeni məscidin inzibati binasında Naxçıvan Muxtar Respublikasının qazisi yanında şura da fəaliyyət göstərəcək. Naxçıvanda çörəyin qiyməti növbəti dəfə bahalaşıb. Belə ki, çəkisi 280 qram olan çörək qısa müddət ərzində 30, daha sonra isə 45 qəpiyə qalxıb. Yerli sakinlərin sözlərinə görə həmin çörək son bir həftə öncə 40, daha sonra isə 45 qəpikdən satılmağa başlayıb. Sakinlər düşünür ki, bu gedişlə tezliklə qiymətlər 50-60 qəpik arasında dəyişəcək. Təhlükəsizlik baxımından adının çəkilməsini istəməyən satıcılardan biri deyib ki, bahalaşma əhali arasında ciddi narazılıq yaradıb. Satıcı deyib ki, çörəyin bahalaşmasında sakinlər məhz satıcıları günahlandırırlar, ancaq onların heç bir günahı yoxdur. Satıcı deyir ki, baha verirlər, biz də üstünə qəpik quruş qoyub satırıq. Nə edirsə, monopoliyada olan çörək sexləridir. Fürsətdən istifadə edib, iki qat bahalaşdırırlar. Monopoliyaya görə, Naxçıvanda çörəyin qiyməti həmişə Bakıdan baha olub. Satıcı bunu Bakıda fəaliyyət göstərən çörək sexləri ilə izah edib. O deyib ki, Bakıda çoxlu sayda çörək sexləri olduğu üçün rəqabət var. 550 qramlıq çörək hazırda Bakıda 65-70 qəpikdir. Çəki ilə götürsək, Naxçıvanda o çəkidə çörəyin qiyməti 90 qəpiyə gəlir. Bu isə ciddi fərqdir. Türkiyənin Naxçıvandakı baş konsulluğunun yaydığı məlumata görə Naxçıvana turist kimi gələn türklərin Bakı uçması qadağan edilib. Konsulluqdan bildirilib ki, Azərbaycanın səlahiyyətli qurumlarından alınan məlumata görə 6 sentyabr 2022-ci il tarixindən türklərin eyni yola geri qayıtmaq şərti ilə Sədərək Gömrük Keçid məntəqəsi vasitəsilə Naxçıvan Muxtar Respublikasına daxil olması mümkündür. Ancaq Naxçıvanda yaşayan türklərin Azərbaycanın digər şəhərlərinə hava yolu ilə getməsinə icazə verilməyəcək. Türkiyənin Naxçıvandakı baş konsulluğu vətəndaşlarına səyahətləri bu çərçivədə planlaşdırmağa tövsiyə edib.
Ve sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə yağış yağacaq, səhər tədricən kəsiləcək. Şimal-qərb küləyi gündüz mülayim, cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-20, gündüz 23-26, Bakıda gecə 18-20, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 763 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın bəzi rayonlarında şimşək çaxacaq, ara bir yağış yağacaq, axşam tədricən kəsiləcək. Mülayim şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 16-20, gündüz 23-28, dağlarda gecə 3-8, gündüz 10-15 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.